44 günlük vətən müharibəsində böyük qəhrəmanlıq göstərərək şəhid olan əskərlərimizdən biri də Abdullayev Nihat Adiloğludur. Nihat Abdullayev 13 aprel 2002-ci ildə Ağstafa rayonunda anadan olub. 2008-ci ildə rayonun bir saylı tam orta məktəbində 1-ci sinifə daxil olub. O 2020-ci ildə hərbi xidmətə yollanıb. Hərbi xidmətdə 6 ayı tamam olan Nihat Müzəffər Azərbaycan ordusunun tərkibində döyüşlərə qatılıb. O cəbhədən gedən qızğın döyüşlərdə qəhrəmancasına iştirak edib. Nihat noyabrın 8-ində Xocavənd istiqamətində gedən döyüşlərdə yaralansa da, yenidən döyüşə qayıdıb və 3 nəfər silah yoldaşına kömək eləyib. Komandirini xilas etməyə gedərkən minaya düşərək şəhid olub. Qeyd edək ki, Nihat Abdullayevin əmisi də 1-ci Qarabağ müharibəsində şəhid olub. Nihat Abdullayev noyabrın 11-də Ağstafa rayonunda dəfn olunub. O müharibədə göstərdiyi qəhrəmanlıqlara görə Prezident İlham Əliyevin imzaladığı sərəncamla ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.